çox dadlı, ləzzətli yeməklər olacaq. Yox, atam, səni birini şükür. Sütlü açın bizə lazımdır. Süt. Nə üçün gülürsən, nə olubdur? Spartalı benim. Baş üstə şef. Mikser. Baş üstə şefim. Sən nə iyi çocuksun. Bunu necə doğrayım, xırda-xırda? Sən bir yerdə doğraya bilərsən. O öz işimdir, indi baxaram. Hələ, vay, dədam, vay. Yox, deyəm, tələsmə. Sən tələsirsən. Bir dənə bunun bu taxt tacına yer tapılmadı da. Vədə yetişdi. Gün bugündür. Qoy soba bulsun, sənə qurban. Axı, dedim sənə. 30 aprel, saat 13-də, ARB-də. Allah, yandı, yandı. Əsas pişirdik də. Baş sponsor, final mətbəx yağı. Sponsorlar, Aura, Kristalex qab yuyan maye və Oba Marketlər şəbəkəsi.